Ukraynanın Donbas regionundakı separatçılar artmaqda olan müharibə ehtimalı ilə əlaqədar Donetskdə məskunlaşan mülki şəxslərin Rusiyaya daşınacağını açıqlayıblar. İlkin olaraq yaşlılar, qadınlar və uşaqlar avtobuslarla Rostov regionuna təxliyə olunacaqlar. Ukrayna ordusunun Donbasda hərbi əməliyyatlara başlayacağı iddia edilsə də, Qərb ittifaqı əksini düşünür. Amerika Birləşmiş Ştatları və müttəfiqləri Donbasda artan zorakılığın Rusiyanın Ukrayna hücum etməsi üçün zəmin yaradacağından narahatdır. Amerika Birləşmiş Ştatlarının ATT-ki xüsusi nümayəndəsi Michael Carpenter Rusiyanın Ukrayna ətrafına 190 minədək hərbçi cəlb edildiyini açıqlayıb. Onun sözlərinə görə bu, 2-ci dünya müharibəsindən indiyədək ən böyük toplanışdır. Görünür, Ukrayna ətrafında yaranan gərginlik bugün başlayan Münhin Təhlükəsizlik Konferansının da əsas müzakirə mövzusuna çevriləcək. Rusiya rəsmiləri 3 günlük toplantıda iştirak etməsələr də, regionda yaranan gərginliyin diplomatik yolla həllinə ümidlər hələ tükənməyib. Rusiya qoşunlarının Ukrayna ətrafında toplanması ilə regiondakı gərginlik və Avropada hərbi münaqişə fərziyyələrinin artması məni çox narahat edir. Bu müharibə olsa fəlakət baş verəcək. Diplomatiyaya alternativ yoxdur. Regional vəziyyət Avropa təhlükəsizliyinin aktual problemləri Rusiya prezidenti Vladimir Putinlə Belaruslu həmkarı Aleksandr Lukaşenko arasında Moskvada keçirilən görüşdə də diqqət mərkəzində olub. Dövlət başçıları hərbi sahədə əməkdaşlığı müzakirə ediblər. Yeri gəlmişkən fevralın 19-da Vladimir Putinin rəhbərliyi ilə baş tutacaq təlimlərin əsas məqsədi idarəetmə orqanları, hərbi gəmi heyətləri və strateji raket daşıyıcılarının hazırlığını yoxlamaqdır. Təlim zamanı ballistik və qanadlı raketlərin buraxılışlarının həyata keçirilməsi də planlaşdırılır. Təlimləri hava kosmik gəmiləri, Cənub hərbi dairəsi, strateji təyinatlı raket qoşunları, Şimal dənizi və Qara dəniz donanmaların qüvvə və vasitələri cəlb olunacaq. Rusiya təlimlərin Ukrayna ətrafındakı gərginlik fonunda keçirilmədiyini, əvvəldən nəzərdə tutulduğunu bildirir. Tural Orucov, İTV Xəbər.